Köhnə bir söz var, cümlə qayğı. Hamının qayğısını çəkən, hər kəsə can yandıran, başqalarının dərdinə qalan adamlara belə deyirlər. Bu söz Fikrətə çox yaraşır. Sanki tali onu musiqi aləminə, sənətə əvvəldən onun üçün gətiribmiş ki, özündən çox başqaları haqqında düşünsün, istedadlılara yol açsın, onların kölgədə qalmasına, diqqətdən yayınmasına imkan verməsin. Gəncənin məşhur Göy gölü onun əsəridir. Göllər gözəli Göy gölü ki, Tanrı Azərbaycana bağışlayıb. Amma yeddi bacının tacı, Həndəvərindəki Maral gölün, Qara gölün, Zəli gölün, Güzgü gölün, Ördək gölün, Ceyran gölün, Şamlı gölün qənirsiz zirvəsi, Göy gölün adaşı olan xalq çalğı adətləri ansamblını yaratmaq və yaşatmaq Fikrətin xidmətidir. Doğrudur, təşəbbüs məşhur Gəncəli, böyük bəstəkar Fikrət Əmirovdan gəlib. Ancaq orası da var ki, çox gözəl təşəbbüslər, işıqlı fikirlər onların ardınca gedən, fədakarlıqla bu niyyətlərin gerçəkləşməsinə çalışanlar olmayanda, asta-asta unudula da bilir, elə arzu olaraq qalır. Göy Göl Sənət Birliyi yarananda 1969-cu il idi. Sanki bu, qoca və həmişə cavan Göy Gölün 830 yaşına doğma şəhərin hədiyyəsi idi. O vaxt Azərbaycanda samballı xalq çalğı alətləri ansambulları az deyildi. Hər birinə də bir görkəmli sənətkar rəhbərlik eləyirdi. Hərəsində də neçə tanınmış, üstün ifaçılar cəmləşmişdi. Lakin Gəncənin Göy Gölü elə yarandığı, İlk addımlarını atmağa başladığı günlərdən seçildi və sevildi. İfaçıların hamısı cavanlar idilər. Göy gölün ilk nəğmələrini oxuyan Rövşən Behcət dərhal diqqətləri cəlb etdi. Bakıdakı ansambullardan ard-arda dəvətlər gəldi ki, Gəncədə itib batacaqsan, paytaxta köç, hər şəraitini yaradacaq, parlayacaqsan. Rövşən də, ansamblin digər üzvləri də öz sənət birliklərinə və gəncələrinə bağlı sədaqətli insanlar idilər. Və Fikrət Verdiyev onlarla əl-ələ verərək qısa müddət içində öz övladını, Göy gölünü, Azərbaycan boyu tanıda və şöhrətləndirə bildi. Suların üstündə Fikrət ansamblinə elə nüfuz və hörmət qazandırdı ki, Şövkət Ələkbərova, Rübabə Muradova, Zeynəb Xanlarova, Flora Kərimova, İslam Rızayev, Elmira Rəhimova və digər sevilən sənətkarlar məmnuniyyətlə Göy Göllə ifalarını lentə yazdırdılar, ən mötəbər səhnələrdə çıxış etdilər. O uşaqlıq çağlarında, o vaxt ki, Tara doğru Fikrət ilk addımlarını atmışdı, 1950-ci illəri idi. O çağlar Gəncənin çox münbüt musiqi mühiti vardı. Dərs alası, öyrənəsi sənətkarlar bol idi. Sonra bəxt Fikrətin üzünə yenə güldü.
Bakıya gəlib musiqi təhsilini davam etdirəndə də müəllimi Adil Gəray kimi bişkin sənətkar oldu. Məktəb görməsən, yaxşı ustaddan dərs almasan, bəlli və sınanmış yolu tutub getməsən, böyük uğurlara da çatmaq mümkün olmur. Sevgi, çalışqanlıq, özünü sənətə həsr edə bilmək şövqü və qeyrəti lap əvvəldən, uşaqlıq, yeni yetməlik çağlarından Fikrət Verdiyevlə birgə olduğundan, uğurlar da onun daimi müşayiətçisinə çevrildi. 60 ildir ki, o tarladı. 60 il bütöv bir ömürdü. Bunca uzun müddət insanla yalnız onun ən doğmaları qala bilir. Və tar da xalq artisti Fikrət Verdiyev üçün elə bütün həyatının ən doğma, ən əziz varlıqlarındandır. Sevimli tarı bugün də Fikrətin sinəsindədir. Barmaqları yenə qıvraq, sənət eşqi yenə aşıb daşan. Və köksündəki tar da adi tar deyil. Bu tar xanı görüb eşidib. Bu tar xan Şuşinskinin əsas tarçısı, daimi müşayiətçisi və böyük xanəndənin doğmacı qardaşı Allahyar Cavanşirovunki olub. Xan əminin nəvələrinin atası, Xan əminin nəticələrinin babası olan Fikrətə bu tarı susmağa qoymamağı etibar edən ailə əlbəttə düzgün seçim eləyib. Fikrətin sinəsində bu tar dilləndikcə Allahyar Cavanşirov da canlanır, Xan Şuşinski də yenidən həyata qayıdır və artıq ahal bir sənətkar olsa da Fikrət də hər dəfə özünü yığışdırır, yolunu təzə başlayan cavan kimi həyəcanlanır. Ustad qarşısında imtihan verən kimi daha da məsuliyyətli olur. Fikrət Verdiyevin sənət ömrünün şah əsəri Göygöl Xalq Çalğı Adətləri ansamblı 50 yaşına çatdı. Ağsaqqallaşdı. Fəqət taleyini 22 yaşında ikən bu sənət birliyinə bağlamış Fikrət Verdiyev gənclik həvəsi ilə dolu olduğundan Göygöldə 50-sində elə ilk qədəmlərini atdığı çağlardakı kimi təravətlidir. Və xalq artisti Fikrət Verdiyev Göygölü ilə hələ sənət fəzalarına çox istedadlı gəncləri qanatlandırmaq arzusundadır. Bütün nəcib diləkləri Çin olsun.